Ümumdünya Gömrük Təşkilatının Avropa Regionu Gömrük Xidməti rəhbərlərinin virtual konferansı keçirilib. Konferansda Ümumdünya Gömrük Təşkilatının baş katibi, Ümumdünya Gömrük Təşkilatı Şurasının sədri və təşkilatın Avropa Regionunun 53 üzv dövlətinin gömrük xidmətlərinin rəhbərləri iştirak edib. Hazırda dünyanın ən inkişaf etmiş ölkələrinin təmsil olunduğu təşkilatın Avropa Regionuna Azərbaycan Respublikasının Dövlət Gömrük Komitəsi rəhbərliyi edir. Konferansa Dövlət Gömrük Komitəsinin sədri Səfər Mehdiyev sədrliyi edib. Virtual konferansa Azərbaycan gömrüyünün pandemiya dövründə də bir sıra mühüm yeniliklərə imza ataraq uğurla inkişaf etdiyini vurğulayan Səfər Mehdiyev innovasiya texnologiyalarına əsaslanan layihələr, beynəlxalq ticarətin inkişafı, qaçaqmalçılığa, xüsusilə narkotiklərin qanunsuz dövriyyəsinə qarşı mübarizədə atılan addımlardan danışıb. O, Müzəffər Ali Başkomandan İlham Əliyevin rəhbərliyi ilə 44 günlük vətən müharibəsində ölkəmizin qazandığı tarixi qələbənin sülhün bərpası və qorunması, regional əməkdaşlığın və inteqrasiyanın gücləndirilməsi, tranzit dəhlizlərinin inkişafı baxımından mühüm əhəmiyyət daşıdığını diqqətə çatdırıb. Ümumdünya Gömrük Komitəsinin baş katibi Kunya Mikuriya çıxış edərək Azərbaycan Gömrük Xidmətinin Avropa regionuna sədrliyi dövründə faydalı fəaliyyətindən bəhs edib. Bildirib ki, gömrük üçün əsas məsələlərdən biri ticarət təchizat zəncirinin davamlılığının təmin olunmasıdır ki, pandemiya dövründə gömrük orqanları bu sahədə uğurlu fəaliyyət göstəriblər. Təşkilatın şura sədri Əhməd Əl-Xəlifə Azərbaycan Respublikası Dövlət Gömrük Komitəsinin Avropa regionuna sədrliyi dövründə irəli sürülən faydalı təkliflər və təşəbbüslərə görə komitə sədri Səfər Mehdiyevə təşəkkür edib. Qeyd edək ki, konferans çərçivəsində Ümumdünya Gömrük Təşkilatının Avropa regionuna sədrlik etdiyi dövrdə səmərli fəaliyyətinə görə Azərbaycan Respublikası Dövlət Gömrük Komitəsinin Avropa regionu şərq qrupu tərəfindən təşkilatın siyasi komissiyasına namizədliyi irəli sürülüb. Və Azərbaycan Gömrük Xidməti yekdilliklə 2021-2023-cü illər üzrə siyasi komissiya üzv seçilib.